Son günlər ölkənin dağlıq və dağətəyi rayonlarına qarın düşməsi qayğıları artırıb. Amma qarlı şaxtalı hava həm də bərəkət gətirib desə, yəqin ki, yanılmarıq. Əməkdaşımız Əli Səmədovun Respublikamızın ən iri taxılçılıq rayonu olan Şəkidən hazırladığı süjetə baxaq. Yağan qarın bəzi sahələrdə problem yaratmaq ehtimalı olsa da, kənd təsərrüfatında əkinçiliklə məşğul olanlar qar yağmasını səbirsizliklə gözləyirdilər. Bəli, qar həm bərəkət, həm də zərərvericilərə qarşı ciddi və effektli mübarizə vasitəsidir. Mütəxəssislər deyir ki, qarın yağması və uzun müddət torpaq üzərində qalması bitkilər üçün mühafizə rolunu oynayır. Bundan başqa, şaxtalı hava torpaqda olan zərərvericiləri və gəmiriciləri məhv etməklə yanaşı, xüsusən taxılçılıqda məhsuldarlığın artmasına müsbət təsir göstərir. Şəkidə cari əkinlilik üçün 66 min hektardan artıq sahədə taxıl əkilib. Payızın deməli isti və quraq keçməsi, xüsusilə fevral ayında havanın həddən artıq isti keçməsi və gecələr temperaturun 9, 10, 11 dərəcəyə qalxması və nəhayətdə torpaq zərərvericilərin oyanması ilə əlaqədar olmuşdur. Hal-hazırda bizim fitosanitar müşahidələr davam etdirilir və bugün qarın yağması da deməli taxıl üçün bir dərman oldur. Fermerlər deyir ki, payızın son aylarının, o cümlədən qış mövsümünün birinci yarısının anomal isti keçməsi taxılçılığa ciddi ziyan vura bilərdi, əgər kəskin şaxtalı və qarlı hava olmasaydı. Şəki sakini Elçin Şükürov 74 hektara yaxın sahədə taxıl əkib. Təsərrüfatçı əmindir ki, bu mövsüm məhsuldarlıq ötən ilkindən çox olacaq. Qarın yağması lap yerinə düşdü. Bütün ziyan vericilərə qarşı da tədbirlərimizi görürük. Ancaq qarın yağması lap gözəl oldu. Neçə illərdir yağmırdı. İndi yağdı. Məhsullarımıza keçən ilkilərə baxanda daha yaxşı olar. Gördüyünüz kimi bu sahələrdə də bütün aqrotexnik qaydalara qulluq edirik. Dərmanlama, kübrəmə hamısı verilir. Bəli, bol məhsul əldə etmək üçün hava şəraitinin əlverişli keçməsi əsas şərtlərdən biridir. Taxıl bitkiləri 16-18 sm qar altında 20 dərəcə şaxtaya davam gətirirlər. Son günlər isə taxıl sahələrinə 5-10 sm qar düşüb. Dağətəyi ərazilərdə maksimum 7 dərəcə şaxta qeydə alınıb. Bu isə o deməkdir ki, hazır ki hava şəraiti taxılçılıq üçün tam əlverişlidir. Əli Səmədov, Röyə Qarabağlı, İbrahim Mustafayev, Amal Alışarlı, Xəbərlər. Sonda